Salam, Yad Xəbər efirdədir. Bugünkü videonu Göygöl rayonundan göndəriblər. Göygöl rayon, Hacıməli qəsəbəsinin sakinləri qış otlaq sahələrində müqavilə əsasında heyvandarlıqla məşğul olurlar. Onların sözlərinə görə Göygöl rayon icra hakimi Arif Seyidov onlardan 10 min manat pul istəyib. Pulları olmadığına görə müqaviləni ləğv edərək otlaq sahəsini başqa birinə satıb. İndi isə həmin videonu sizə təqdim edirik. Göygöl rayonunun Göygöl rayonunun icra başçısı. Bizdən 10 min manat pul istədi. Pulumuz olmaz mı? 10 min manat ləğv elədi. Götürdüyüm torpağa başqa adama satdı. İndi bu heyvanlar qalıb aylıqsız. Biz yuxarı təşkilatlardan kömək istəyirik ki, bizə kömək eləsin. Bizim bu heç olmadı heyvanlara ac qalınmağına görə bir yer versinlər. Göygöl rayonumuza başçı Arif Seyidov dedi ki, bu sən o pulu verməsən, mən arzu olmuşsun, mən oxuduram, mən çaldırım. O həmən kollektivə həmmə söydü, mən onun qəbulunda olursam sözlərim ailə dedi. Həmən vaxtda mənim yanımda mənim anam, qaynanam, yoldaşım, hamısı orada bir yerdəyik. Və sonda onu da qeyd edim ki, Kanal 13 videodakı fikirlərə görə heç bir məsuliyyət daşımır. Əgər sizin də bu tip videolarınız varsa, aşağıdakı ünvanlara göndərin.